Salam Amerika icmalı proqramında xoş gəldik. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bu gün Amerika icmalı proqramının əsas mövzuları ilə tanış olaq. Birləşmiş Ştatlar, Rusiyada müxalifət lideri Aleksey Navalny-nin ölümü və Ukraynada müharibənin 2 illik dövrü ilə əlaqədar Rusiya qarşı yeni sanksiyaları elan edib. Navalny-nin ölümündən sonra Rusiya ABŞ-da siyasi müzakirələrin diqqət mərkəzindədir. Azərbaycan və Ermənistan liderlərinin iki tərəfli və dövlət katibi Blinkin və Almaniya kansleri Şoltslə üç tərəfli görüşləri Dövlət katibi Blinkin və Kansler Şoltsun iki liderlə görüşə bilməsi çox müsbət addımdır. Və hesab edirəm ki, onların bir daha zərafətə yol verməməkdə qərarlı olduqlarını bəyan etməsi ümidvericidir. Adətən Minsk qrupunun keçmiş həmsədri James Worlik sülh prosesində qərbin səylərini şərh edir. Rusiyanın Ukraynaya müdaxiləsinin 2-ci il dönümü. Elə olur, ciddi xadamsız işləyirdik, 4-5 gün, 6 gün xadamsız işləyirdik. Gündə yalan olmasın bir 6, 7, 8 belə çıxışımız olurdu yanğınlara. Ukraynada yaşayan Azərbaycanlılar müharibənin dəhşətləri haqqda danışır. Azərbaycanda növbədənkənar prezident seçkilərinin nəticələri fərqli bir şey baş verməyəcək, əlbəttə ki, yenə həmişəki kimi. Yəqin ki, daha necə deyim, sərt bir ə, biz bunu onsuz da seçkidən əvvəl də gördük, nə qədər jurnalistləri həbs edələr. Və bundan sonra da bu prosesin dəyişəcəyi ya da yumşalacağı, ya da nə bilinib kəskin dəyişəcəyi ilə bağlı heç bir yoxdur. Amma əla prezidentin gözəl bir söz var. Nəyə, nə zaman edəcəyimi bilmən daha gözəldirəm. Biz də prezidentlə əsgeyləyik, ona güvənirik, ona inanırıq və ə, əminik ki, o zamanından qərar verəcək və bizim istədiyimiz bir qərar alınacaq. Gənc siyasətçilər nə düşünür? Birləşmiş Ştatlar, Rusiyada müxalifət lideri Aleksey Navalny'nin ölümü və Ukraynada müharibənin 2-ci il dönümü ilə əlaqədar Rusiya qarşı yeni sanksiyalar elan edib. Sanksiyalar Rusiyanın müdafiə sektoruna qarşı yönəlib. Britaniya Aleksey Navalny-nin keçən həftə öldüyü koloniyanın 6 rəhbərinə qarşı çərşənbə günü sanksiya tətbiq edib. Almaniya, Litva və İsveç Navalny-nin ölümünə görə Rusiya qarşı yeni sanksiyaların tətbiqinə çağıran Avropa İttifaqı ölkələri arasında olublar. Abş prezidenti Joe Biden Rusiyanın Ukraynaya qarşı təcavüzünün 2 illik dövümü və Kremlin kəskin tənqidçisi Aleksey Navalny-nin ölümü ilə əlaqədar Rusiya qarşı 500-dən çox sanksiyadan ibarət yeni sanksiya paketini elan edib. Bu sanksiyalar Navalny-nin həbsi ilə əlaqəli şəxsləri, hətta Rusiyanın maliyyə sektorunu Müdafiə sənayesi bazasını, təchizat şəbəkələrini və bir çox qitələrdə sanksiyalardan yayınanları hədəf alacaq, Baydən Ağevin Moskvanın Ukraynaya qarşı hərbi müdaxiləsinin 2-ci il dönümü ərəfəsində fevralın 23-də açıqladığı bəyanatında bildirib. Prezident Baydən sanksiyaların Putin'in xarici dəki təcavüzünə və daxildəki repressiyalarına görə daha ağır bədəl ödəyəcəyini təmin etdiyini deyib. Biden ilk dəfə fevralın 22-də Kaliforniyada Navalny-nin həyat yoldaşı və qızı ilə görüşü zamanı onun ölümündə günahkar olanlara qarşı sanksiyalar tətbiq etmək niyyətində olduğunu bildirib. ABŞ prezidenti keçən həftə Rusiyanın Arktika dairəsində həbsxanada öləm Navalny-nin inanılmaz dərəcədə cəsarətli bir insan olduğunu deyib. Bu səhər mən Aleksey Navalny-nin həyat yoldaşı və qızı ilə görüşmək şərəfinə nail oldum. Göründüyü kimi, o inanılmaz dərəcədə cəsarətli bir insan idi. Onun həyat yoldaşı və qızının ona bənzəməsi heyran tamizdir. Biz sabah onun ölümünə görə məsuliyyət daşıyan Putinə qarşı sanksiyalar elan edəcəyik və mənə bir şey aydındı ki, Yulia mübarizəni davam etdirəcək. Biz dayanmayacaq. Sanksiyalar paketi Rusiyanın 2022-ci ildə Ukraynaya 10 minlərlə insanın ölümünə səbəb olan hərbi müdaxiləsindən sonra ABŞ və müttəfiqləri tərəfindən Moskvaya qarşı artıq elan edilmiş minlərlə sanksiyaların sonuncusudur. Yeni sanksiyalar Konqresin Kiivə əlavə hərbi yardımı təsdiq edib etməyəcəyinə dair şübhələrə baxmayaraq, ABŞ və müttəfiqlərin Rusiya təzyiqlərini davam etdirdiyi bir vaxt elan edilir. Prezident Joe Biden administrasiyasının Ukrayna üçün əvvəllər təsdiq etdiyi vəsaiti tükənib və əlavə maliyyənin ayrılması ilə bağlı müraciət Respublikaçılarının nəzarətində olan Nümayəndələr Palatası tərəfindən təsdiq edilməyib. Rusiyanın tanınmış müxalifət lideri Aleksey Navalny-nin ölümündən sonra Rusiya Amerikada siyasi müzakirələrin mərkəzində yer alıb və Konqresdəki Respublikaçılara Ukraynaya dəstəklə bağlı təzyiqlər artıb. Prezident Joe Biden və onun ABŞ-da Noyabrda keçiriləcək seçkilərdə əsas rəqibi olacağı gözlənilən keçmiş prezident Donald Tramp əks fikirlər ifadə edirlər. Navalnaya'nın ölümündən sonra açıqlama verən prezident Biden Rusiya prezidenti Vladimir Putin'in məsuliyyət daşıdığını və bunun bədəli olacağını deyib. Kremlin Biden'ın ittihamlarını əsasız adlandırıb. Müxalif siyasətçi Aleksey Navalnin Rusiya əbı-şanasında ölməsi, Abı-şda Rusiya prezidenti Vladimir Putin və onun Ukrayna müdaxiləsi ətrafında siyasi ritorikanı kəskinləşdirərək, prezident Joe Biden və onun əsas rəqibi Donald Tramp arasında aydın fikir ayrılığını ortaya qoyub. Biden Rusiya rəsmilərinin Navalnin Arktika koloniyasında qəfil ölüm sindromu ilə əlaqələndirdiyi ölümünə görə məxliəti qeyd edərək sərt sanksiyalarla hədəleyib. Məsələ ondadır ki, Putin məsuliyyət daşıyır. Onun özünün sifariş verib verməməsindən aslı olmayaraq, o, insanın yerləşdirildiyi şəraitə görə məsuliyyət daşıyır və bu, onun kim olduğunu əks etdirir. Buna sadəcə dözmək olmaz. Mən demişəm ki, bunun bədəli olacaq. Kremlin isə iddianın əsasız olduğunu bildirir. Tramp və onun Respublikalar partiyası fərqli mövqe tutur və Tramp NATO-nu Biden qədər dəstəkləməyəcəyini bildirir. Bu yaxınlarda Fox News kanalında keçirilən tədbirdə o özünü nonvalide kimi, siyasi təqib qurbanı kimi təsvir edib. Bu təhqətlidir bir şeydir, amma bizim ölkədə də baş verir. Biz bir çox cəhətdən kommunist ölkəsinə çevrilirik. Əgər baxsanız, mən əsas namizədəm. Anlayıram, mən əvvəllər heç vaxt ittiham olunduğunu eşitməmişəm. 4 dəfə ittiham olunmuşam. 8-9 məhkəmə prosesim var. Bunların hamısı, siz bunu bilirsiniz, hamısı siyasətdə olduğum üçündür. Trump Rusiyanın Ukraynaya qarşı müharibəsini necə bitirəcəyi ilə bağlı müəyyən təsəvvür yarada bilməyib. Bunun əvəzinə o deyib ki, o prezident olsaydı, Putin heç vaxt Ukraynaya müdaxilə etməzdi. Respublikaslar müzakirənin nəyə görə maliyyələşdirməli olduqlarını sual edirlər. Rusiya qüvvələri bu yaxınlarda mühüm şəhərlərə daxil keçirib və Ağev bunu Ukrayna qüvvələrinin təcili yardıma ehtiyacı olduğunu sübut kimi göstərib. Bəzi respublikaslar tədirləmiş 95 milyard dollarlıq yardım paketini təsdiqləyəciklərini əmindirdilər. Bu yardım nə işləri etdi Ukrayna üçün nəzərdə tutub? Düşünürəm ki, Avropa və ABŞ-ın lənk reaksiyası əlbəttə ki, Ukraynaya ziyan vurur. Məs buna görə də bunun baş verməsinə icazə verə bilmərik və ona görə də nə edəcəyik? Bu arada isə müharibə daha böyük əhəmiyyət kəsb edir. Bu Amerika ilə bağlıdır. Amerika vədlərinə əməl edən, müttəfiqlərinə hörmət edən və gücünü nümayiş etdirə bilən bir güc rolunu oynamağa davam edəcəkmi? Yoxsa Amerika ciddi bir güc kimi bitdi. İndi sual budur. Artıq söhbət Rusiya və ya Ukraynadan getmir. Moskva və Vaşinqtonu təxminən 8000 kilometr məsafə ayırır, lakin Birləşmiş Ştatlar Noyabr ayına yaxınlaşdıqca onların taleyi həmişəkindən daha çox bir-birinə bağlanır. ABŞ Dövlət Katibi Antony Blinken keçən həftə sonu Münhen təhlükəsizlik konfransı çərçivəsində Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanla görüşüb. ABŞ Dövlət Departamentinin görüşlər zamanı Ermənistan və Azərbaycan arasında davamlı sülhün əldə edilməsi səylərinin müzakirə edildiyini və dövlət katibinin əvvəlki danışıqlara əsaslanaraq ABŞ-ın bu səylərin uğurla başa çatması üçün dəstəyini təkrarladığını qeyd edib. Mən Münhəndə üçtərəfli və iki tərəfli görüşlər, eləcə də Birləşmiş Ştatların sülh prosesində səylərini adətən Minsk qrupunun keçmiş sədri James Worliklə müzakirə etmişəm. Warlick, Dövlət katibi Blinken Münhəndə təhlükəsizlik konfransı çərçivəsində prezident Əliyev və baş nazir Nikol Paşinyanla görüşərək Azərbaycan və Ermənistan arasında uzunmüddətli sülh sazişinin əldə edilməsi səylərini müzakirə edib. Bununla yanaşı, Almaniya kansleri Olaf Scholzun vasitəçiliyi ilə üçtərəfli görüşdə uzunmüddətli sülhün nail olunması üçün Avropanın səyləri müzakirə edilib. Almaniya kansleri bildirib ki, hər iki lider yeni zoraqılıq olmadan fikir ayrılıqlarını həll etməyə razılaşıblar. Siz bu görüşlər barədə nə düşünürsünüz? Bu bəyanatlar nə dərəcədə ümidvericidir? Well it's a very positive step that uh for for the secretary of state blinken and chancellor scholz'un iki liderlə görüşə bilməsi çox müsbət addımdır. Və hesab edirəm ki onların bir daha soraklığa yol verməməkdə qərarlı olduqlarını bəyan etməsi ümidvericidir. Amma bu görüş liderlər arasında fikir ayrılığı olan məqamları həll etmir. Azərbaycan və Ermənistan liderlərinin bir araya gəlməsi, sülh sazi istiqamətində çalışması və bütün tərəflərin hörmət edə biləcəyi nizamlamağı təmin etməsi vacibdir. Settlement can be respected by all parties. Ambassador Warlik, bu görüşlər Azərbaycan və Ermənistan arasında sərhəddə son gərginliyin iki ölkə arasında yeni münaqişə ehtimalı ilə bağlı narahatlıqların artmasına səbəb olmasından sonra baş tutub. Bu məqamda sülhün əldə edilməsi qarşısında ən böyük çətinliklər nədən ibarətdir? Eyni zamanda ABŞ və Avropa İttifaqı liderləri hər iki ölkədən hansı nəticələr gözləyir? I think there are some outstanding unresolved issues that need to be addressed. Uh the most important it appears for Azerbaijan is a land bridge. Düşünürəm ki, həllini tapmamış bəzi məsələlər var ki, onlar həll edilməlidir. Azərbaycan üçün ən önəmli məsələ göründüyü kimi Naxtəvanə quru dəhlizinin yaradılmasıdır və Ermənistan bu öhdəliyi öz üzərinə götürüb. Bunun təfərrüatları üzərində işləmək lazımdır. Ermənistan Azərbaycanın quruda bu dəhəsizə malik olması üçün ağlabatan variant tapaq məsələsinə sadiq olmalıdır. Bu Ermənistan ərazi bütövlüyünə təhlükə olmamalıdır və prezident Əliyev bunun təhlükə olmayacağını bəyan edib. Amma necə deyirlər, əsas məsələ detallardadır və onlar həll edilməlidir. Düşünürəm ki, bu həm də Prezident Əliyev üçün Dağlıq Qarabağın çoxmillətli icma ola biləcəyini göstərmək üçün bir imkandır. Bildiyimiz kimi, Dağlıq Qarabağın bir çox sakinləri hərbi əməliyyatlar səbəbindən və Dağlıq Qarabağda sülh və təhlükəsizliyi şəraitində yaşaya bilməyəcəklərini ehtimal edərək qaçıblar. İndi Prezident Əliyevin onların sülh və təhlükəsizliyini Və dağlıq Qarabağdakı bütün ermənilərin və azərbaycanlıların hüquqlarının hörmət edilməsini təmin etməsi üçün bir imkanı var. Prezident Əliyev bunu edə bilsə, belə bir addım atdığına görə beynəlxalq ictimaiyyət tərəfindən böyük hörmət qazanacaq. Və mən ümid edirəm ki, o bunu edəcək. Ambassador of Warlick, according to the information given, President Aliyev and Prime Minister Pashinyan conducted bilateral talks and instructed their foreign ministers to continue negotiations on the border demarcation and the protocol between Azerbaijan and Armenia. Danışıqlarda təcrübəsi olan bir şəxs kimi sizin fikrinizcə iki tərəfin müzakirə etdiyi ən aktual məsələlər hansılardır? Bu mərhələdə proses nə dərəcədə mürəkkəbdir və razılığın əldə olunması qarşısında əsas maneələr nələrdir? Well, first of all, I do hope that Armenia and Azerbaijan can I ilk növbədə ümid edirəm ki, Ermənistan və Azərbaycan bir-biri ilə birbaşa danışıqlar apara biləcəklər. Mənim həmsədr olduğu müddətdə bu çox çətin görünürdü və vasitəçilik zəruri idi. Onlar bir-biri ilə razılaşa bilsələr, bu yaxşıdır. Əsas odur ki, razılıq olsun. Bu danışıqların sonu olmasıdır. Əgər onların vasitəçiliyə ehtiyacı varsa, hər iki tərəf qarşılıqlı məqbul olan vasitəçilik prosesi barədə razılığa gəlməlidir. Problemlərdən biri odur ki, sizin də qeyd etdiyiniz kimi, çoxlu həll edilməmiş problemlər var və onları həll etmək asan deyil. Sərhədin müəyyənləşdirilməsi onlardan biridir. Hər iki tərəf üçün vacib hesab etdiyim başqa bir məsələ kommunikasiya və infrastrukturdur. Bunlar hamısı çətin məsələlərdir və qeyd etdiyim kimi, qurdada dəhliz məsələsi, Dağlıq Qarabağda yaşayan və yaşamağı seçən ermərlərin statusu Bütün bunlar əsas məsələlərdir. Bunları həll etmək asan deyil. Bu çətin olacaq. Üdürəm ki, ilk addım sülh razılaşmasına nail olmaq və bu çətin məsələləri iki tərəfli olaraq və ya vasitəçinin köməkliyi ilə həll etməyə başlamaqdan ibarətdir. Ambassador of the Worldlik Dövlət Departamentinin rəsmilərinin bildirdiyinə görə, Dövlət Katibi Blinkin Azərbaycan və Ermənistan arasında sülh prosesi ilə fəal şəkildə məşğul olur. O, keçən il Vaşinqtonda Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında iki tərəfli görüşə ev sahibliyi edib. Bu ilin əvvəlində hər iki ölkənin xarici işlər nazirləri arasında daha bir görüşün keçirilməsi gözlənir. Bununla belə ABŞ-ın hazırda Ukraynada davam edən müharibə və Yaxın Şərqdə İsrail-Hamas münaqişəsi kimi bir çox problemlərlə məşğul olduğu bir vaxtda ABŞ-ın Cənubi Qafqazda sülh prosesində iştirakını nə dərəcədə prioritetləşdirəcəyi məlum deyil. Sizin bunlarla bağlı fikirləriniz nədən ibarətdir? Dövlət katibi Blinken bir çox məsələləri həll edə bilən çox bacaqlı dövlət katibidir. Mən razıyam ki, Abuşun məşğul olduğu çox şey var. Amma Ermənistan və Azərbaycan ikiləri Abuşdan kömək istəsələr, mən inanıram ki, dövlət katibi Blinken və Abuş hökumətinin digər nümayəndələri buna hazır olacaqlar. Dövlət katibi Blinkenin bir çox başqa məsələlərin olduğu halda, Mühənd liderlərlə görüşmək üçün vaxt ayırmasını çox ümidverici hesab edirəm. Ambassador de Warlik, mənim bir sualım da var. Biz əvvəlki müsahibələrdə də bu haqqda danışmışıq. Rusiyanın hazırda Qarabağda sülh məramlı qüvvələri mövcuddur. Bəzi müşahidəçilər Moskvanın 2025-ci ildə müddəti başa çatdıqdan sonra onların mandatını uzatmağa cəhd edə biləcəyi ilə bağlı narahatlıqlarını bildirir. Onların bəzisi Rusiyanın orada hərbi mövcudluğunu saxlamaq üçün Azərbaycan və Ermənistana təzyiqləri artıra biləcəyindən narahatdır. Siz bu məsələ ilə bağlı nə düşünürsünüz? Right. Well, the peacekeepers proved themselves to be ineffective in keeping peace. Doğrudur, sülhməramlar Dağlıq Qarabağda sülhün qorunmasında səmərəsiz olduğunu sübut edirlər. Mən nə Ermənistanın, nə də Azərbaycanın rusların öz ərazilərində uzunmüddətli qalmasını istəməli olduğunu düşünmürəm. Lakin rusların regionda marağı var və mən əminəm ki Ermənistan, Azərbaycan və Rusiya gələcəklə bağlı bir-biri ilə müzakirələr aparacaqlar. Hesab edirəm ki, xüsusilə hər iki ölkənin öz ərazi bütövlüyünün vacibliyindən danışdığı bir vaxt Rusiya sülhməramlarının xüsusilə də onların heç bir rolu olmadığına görə Rusiyaya qayıtmasını təmin etmək üçün mövqe tutması vacibdir. Onu da əlavə etmək istərdim ki, Rusiyanın özü də Ukrayna da müharibə ilə məşğuldur. Məncə Rusiya Azərbaycan və Ermənistandakı fəaliyyəti ilə öz sərhədlərində daha çox problem axtarmamalıdır. Bununla belə ruslar Dağlıq Qarabağda maraqlı olmaqda qalacaqlar. Və biz yalnız ümid edə bilərik ki, onlar haqqında danışdığımız uzunmüddətli nizamlamağın əldə edilməsində müsbət rol oynayacaqlar. And we can only hope that they play a positive role in bringing about the lasting settlement that we're talking about. Beynəlxalq müşahidəçilər Azərbaycan da fevralın 7-sində növbədən kənar prezident seçkilərinin Real siyasi alternativlərin olmadığı şəraitdə keçirildiyini qeyd ediblər. ADT demokratik təşkilatlar və insan hüquqları bürosunun seçki müşahidə missiyasının ilkin hesabatında seçkilərin siyasi alternativlərin olmaması ilə yadda qaldığı bildirilir. Azərbaycanın gənc siyasətçiləri seçkilərin nəticələri ilə bağlı nə düşünür? Bakıdakı müxbirimiz Nura Kemal gənc siyasətçilərin fikirlərini öyrənib. 7 fevralda keçirilən prezident seçkilərində İlham Əliyev 5-ci dəfə Azərbaycan Respublikasının prezidenti seçildi. Gənc siyasətçilər növbəti seçkiyə qədərki dövrü necə gördüklərindən danışırlar. İlham Əliyev bu seçkidə özünə 92%-dən yuxarı bir səs yazırdı. Bu o demək idi ki, artıq o Qərb təşkilatlarında göz önündə elan etdi ki, Azərbaycanda nəinki avtoritarizm artıq ölkə tatal nəzarətə keçir və diktatura tam şəkildə özünü elan edir. Belə şəraitdə isə biz onu tam əminliklə görə bilərik ki, bundan sonra repressiyaların nəinki azalması, hətta artması gözlənilir. Və fa nağı da növbəti illərdə dəyişikliyin olacağına ümid etmədiyini deyir. Fərqli bir şey baş verməyəcək, əlbəttə ki, yenə həmişəki kimi. Yəqin ki, daha necə deyim, sərt bir ə, Biz bunu onsuz da seçki dənəvəldə gördük, nə qədər jurnalistləri həbs etdilər bundan sonra da bu prosesin dəyişəcəyi ya da yumşalacağı ya da nə bilim kəskin dəyişəcəyi ilə bağlı heç bir bildiri yoxdur. Seçkiyə nə qədər ki qatıl qatılmırsa, müxalifət və yaxudsa nə bilim aktivistlər və yaxud da ə, müstəqil ə, insanlar Biz elə bir ki, onlar bu seçki institutunu öldürmək istəyir və yəni bunu məhv eləmək istəyir. Yəni buna da nail olublar azdan çoxdan. Amma biz də bu institutları onların öhdəsindən buraxsaq, onlar istediklərinə nail olacaqlar. Toğrul Allah verdilisi isə gələcəyə ümidlidir. Əslində mən dəyişikliyi tez gözləyirdim. Prezidentin andçı vədalası mindən sonra gözləyirdim. Bəlkə bəzə məmurların gedəcəyini gözləyirdim və hətta getməsi arzuladığım belə məmurlar var idi, nazirlər var idi. E, amma e, cənab prezidentin gözəl bir sözü var. Nə ilə zaman edəcəyimi deyirəm, mən daha gözəl bilirəm. Biz də prezident rəis cəlbara ona güvənirik, ona inanırıq və e, əminik ki, o zamanından qərar verəcək və bizim istəyimiz kimi qərarlar olacaq. Toğrul Ələyhverdili deyir ki, iqtidarın yenilənməsini istəyənlər növbəti illərdə müxalifətdən də yenini gözləməlidilər. İlham Əliyev deyirlər, 5-ci vəfa prezidenti elanımız əd oldu, seçildi. Mən də burada deyirəm ki, əli kərləmli də altı ilə yeni dövrün partiya sədridir. Elə hər dəfə heç olmasa bizdə seççi olur, sizə orada seççi də görmürük. Davayla, qırğınla <coughs> <coughs> müxalifət yerliləməli, içtidar yerlilənsin. Müxalifətə bir e, siva gəlməlidir ki, o siva gəlsin idi də ara. 7 ildə hakimiyyətdən daha çox müxalifətin yerlilənməsi lazımdıyəm. 8 fevralda ATƏT-in müşahidə missiyası mətbuat konfransı keçirərək prezident seçkilərinin tənqidi səslərin boğulduğu və siyasi alternativlərin olmadığı məhdudlaşdırıcı mühitdə keçirildiyini deyib. Azərbaycan hökuməti isə seçkilərin şəffaf keçirildiyini və seçkidə iştirakçılığın 76, yəni 73% olduğunu bildirir. Nuray Kamal, Amerikanın səsi üçün Rusiyanın Ukraynaya hərbi müdaxiləsinin 2-ci il dönümündə Ukraynada yaşayan Azərbaycanlılar müharibənin ilk ağır günlərini xatırlayır. Uzun illərdir Ukraynada yaşayan Asif Abbasov müharibənin ilk günlərindəki dəhşətləri heç vaxt unutmayacağını deyir. Asif Abbasovun oğlu Ukrayna Fövqəladə Hallar Nazirliyində çalışır. Turgut Abbasov müharibənin nəticələrinin aradan qaldırılmasında göstərdiyi fədakarlığa görə mükafatla təltif olunub. Ukraynadakı müxbirimiz İdrak Cəmalbəyli bu günlər Kharkiv-də onlarla görüşüb. E, mən bura təyinatla gəlmişəm. Kənd təsərrüfatı investisiya mən qurtarıb. Zəngin mühəndis kimi gəlib burda 97-ci ilə qədər çalışmışam Ukraynanın Kırım vilayətində. E, uşaqlar e, doğulub Ukraynada. E, orta məktəbi qutarından sonra böyük oğlum Kharkiv fövqəladə hallar institutunu bitirib burada işə başlayıb. 1989-cu ildən Ukraynada yaşayan Asif Abbasov bizimlə söhbətində müharibənin ilk günlərində yaşadıqları, dəhşətləri heç vaxt unutmayacağını deyir. Kharkovu tərk etmə imkanının olmadığını deyən Asif Abbasov Ukraynanı ikinci vətəni sayır. Ürəyimizə sıxışdırıb gedə bilmirik. Övladlarımıza qoyub heç verir getməyə. Iı, burda indi vətəndir də. Vətənimiz Azərbaycan olsa da Ukrayna da bizim ikinci vətənimizdir. Övladlarımız burada doğulub, bayaq başa çatıp buranın çörəyünü yeyib bizə də qarşı indi dövlət tərəfindən böyük diqqət var uşaqlarımıza, qarşı özümüzə qarşı başqa bir belə baskılar zətdər yoxdur. Oh, Axırənca bu 2-3 həftədir gücdür raket artəşləri var, ağır raketlərlə vurulub. No, dağıntılarımız həddən artıq çoxdur, ikilərimiz var. Buna baxmayaraq şəhər durub. Asif Abbasov oğlu Turqut Ukrayna Fövqəladə Hallar Nazirliyində çalışır. Müharibə nəticələrinin aradan qaldırılmasında göstərdiyi fədakarlığa görə təltif olunan Turqut hazırda Kharkovda xidmətini davam etdirir. Asif Abbasovla birlikdə Kharkovda raket zərbələrinin dağıtdığı yaşayış məntəqələrinə baş çəkdik. Yüzlərlə yaşayış binası avia zərbələri nəticəsində tam yararsız vəziyyətə düşüb. Hazırda növbə rəisi olan Turqut Abbasov 2019 4-cü ildən Kharkovda xilas edici, yanğın söndürən kimi çalışır. Bu müharibənin ilk günlərində gərgin və təhlükəli şəraitdə işlədiklərini bildirir. Elə olur, şəhərsiz şey, xadnosuz işləyirdik, 4-5 gün, 6 gün xadnosuz işləyirdik. gündə yalan olmasın, 6, 7, 8 ə, belə çıxışımız olurdu yanğınlara. Gördüyünüz kimi, ə, yəni kvartiralar bir-bir yox ə, onun yanırdı. Yəni 4-5 mərtəbə birdən yanırdı. Biri var, fəqə yalnız istəyəsən. Biri də var ki, Minamit sənin üstündə işləyir, artilleriyə işləyir. Ə, nə bilim, hər bir silahlardan vururlar. İndi bu binaları sonra çəkib baxarsınız. Çox təhlükəlidir, amma işimizi mən eləcəyəm ki, vaidi gördük. Turgut Abbasov xilas etmə zamanı başına gələn gərgin məqamlardan da danışır. AVODAR e, yəni bombaların altında e, dağılmış dağıntıların altında e, insanlar e, var idi, onları biz e, xilas eliyirdik. E, yəni ki, e, o zaman is, e, e, qorxu da var idi, həyecan da var idi, amma e, bilirdi ki, bizim də həyatımız e, e, nə də deyim, təhlükədadır. Təhlükədadır. Bizim də ailəmiz var, bizim də anamız, atamız var. E, yəni ona baxmayaraq öz borcumuzu mən eləcəyək ki, layiqinə yerinə yetirirdik. Xilas etmək işləri zamanı rus hərbiçilərlə qarşılaşdığını deyən Turqud Abbasov hadisəni belə nəql edir yolu keçməli, orada trastı da. Trastla o kəndlə şəhəri bir trast aralayır. O ə, yolu keçəndə gördüm ki ə, yolu kəsiblər, yanı bağlayıblar hərbçilər. Yəni 4-5 dənə, ə, yox, 3 dənə tankıydı, BTR. Biz 2 maşınla gəlmişdik. Mən Vahid telə dedim ki əsə e, igil maşını biraz qabağa sür bir görüm də kimdir onda hələ belə e, nə deyim qorxu bilmirdim ki o, o ruslardı deməli ruslar imiş e, mən heç özümdə təsəvvür edə bilmirdim ki onlar o 25-30 kilometr yolu bu ağır texnika ilə e, yəni tez bir zamanda nə təcə gəliblər də bu Ujopastishu şəhərə giriblər Dedim ki, "Bəs bizi buraxdı, mən xilas edəcəyəm, mən biz kimi ki, yəni hərbi döyür, hərbiçi döyür, bir şey döyür, xilas edəcəyik. Bizi buraxın gedək çastımıza." O qayıtdı ki, "Yox. Buraxanmırıq. Bizə komanda veriblər ki, yolu bağlayın, girişi, çıxışı bağlayın da heç kim nə girsin, nə çıxsın." Mən qayıtdım, getdim, mindim maşına, Vatelə dedim ki, "Ordan ancaq ə, belə ağaşdı yol idi, belə İkinciлуй varı meşe kimi də belə ə, belə o yollarla kələ götürür yollarla gəldik çıxdıq çastımıza. Çıxdı Kharkovun şimalında yerləşən Saltov rayonunda əksər yaşayış binaları avia zərbələrinin nəticəsində dağılib. Kharkov şəhərindən İdraj Camalbəli, Amerikanın səsi üçün. Amerika səsinin xəbərlərini artıq VOE tətbiqi vasitəsilə daha asanlıqla çıxış əldə edə bilərsiniz. VOE tətbiqini cihazlarınıza yüklədikdən sonra sadəcə olaraq Azərbaycan dilini seçin. Bununla da Amerika səsinin yazılı və vizual məzmunu bir kliklə əlinizdə olacaq. Amerika səsi eksklüziv müsahibələr və ekspert rəylərinin də yer aldığı hər tərəfli, dəqiq və qərəzsiz Azərbaycan, Amerika və dünya xəbərlərini yazılı və vizual məzmunla sizə çatdırmağa davam edir. Bununla da Amerika Səsi proqramında bugünkü görüşümüz sona çatır. Həmişə olduğu kimi xatırlatmaq istəyirəm ki, siz Amerikanın Səsinin proqramlarını bizim sosial media səhifələrimizdə və Amerikanın Səsinin Azərbaycan xidmətinin veb saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı sizi də sağollaşıram. Gələn görüşdəcək, sağlamlıqla qalın.